Avropa Şurası Nazirlər Komitəsi martda keçirilən son toplantısında növbəti dəfə Məmmətli qrupu işi üzrə Avropa İnsan Hüquqları Məhkəməsinin 5 qərarının icrasına dair qətnamə qəbul edib. Qeyd edək ki, Məmmətli qrupunda Seçkilərin Monitoringi və Demokratiyanın Tədrisi Mərkəzinin rəhbəri Anar Məmmətli, Hüquq Müdafiəçiləri İntiqam Əliyev, Leylə və Arif Yunuslar, İctimai Fəallar Qiyas İbrahimovla Bayram Məmmədov və jurnalist Xədicə İsmailın 2013-2016-cı illərdə siyasi motivlərlə həbs üzrə Avropa Məhkəməsinin çıxardığı qərarlar nəzərət altındadır. Bu şəxslərlə bağlı Avropa Məhkəməsinin qərarlarında ərizəçilərin ictimai fəallığı, insan hüquqları və seçkilərin monitoringi sahəsində fəaliyyətində hökumətə qarşı tənqidi çıxışlarına görə həbs edilmələri, siyasi motivlərlə azadlıqdan məhrum olunmaları, bununla da Avropa Konvensiyasının 6-cı və 18-ci maddələrinin pozulması qeyd edilib. Nazirlər Komitəsi bu qrup üzrə son qətnaməsində qeyd edir ki, ərizəçilərin məhkumluqları ləğv olunmalı, onlara qarşı irəli sürülmüş cinayət ittihamlarının bütün nəticələri aradan qaldırılmalı və onlara bəraət verilməlidir. Maraqlıdır ki, Məmmətli qrupuna daxil olan digər ictimai siyasi fəallar və hüquq müdafiəçiləri İlqar Məmmədov, Rəsul Cəfərov, Zaur Qurbanlı, Rəşadət Axundov, Rəşad Həsənov, Üzeyir Məmmətli və digərləri barədə Ali Məhkəmənin plenumu Avropa Şurası Nazirlər Kabinetinin çağırışlarına uyğun olaraq onlarla bağlı bəraətin verilməsi, həmin şəxslərə təzminat ödənilməsi ilə bağlı qərarlar qəbul edib. Bəs hazırda bu qrupa daxil olan 7 ərizəçi ilə bağlı Ali Məhkəmə nə üçün bəraət qərarı vermiş? Bu sualla insan hüquqları üzrə vəkillərə müraciət elədik. Bu ilk növbədə onu göstərir ki, hökumət ərizəçilərə münasibətdə də ayrı seçkilik edir. Məsələn, tutalım, İlqar Məmmədovun işində məsələ xeyli dərəcədə mürəkkəb idi və konvensiyanın 46-cı maddəsi tətbiq olunmağa başlamışdı. Bu da hətta ölkənin Avropa Şurasından üzvlüyüdən çıxarılmağa qədər gətirib çıxara bilən bir prosedurdur. Bu baxımdan İlqar Məmmədova münasibətdə daha tez və daha yaxşı bir qərar qəbul olundu. Amma yerdə qalan şəxslərin əksəriyyəti hökumətə münasibətdə çox sərt belə tənqidi mövqe ilə yanaşan şəxslərdir, ərizəçilərdir. Ümumiyyətlə nəzərə almaq lazımdır ki, Azərbaycan Avropa Şurasına üzv olan bir ölkə kimi Avropa Məhkəməsinin qərarlarını ən pis icra edən ölkələrdən biridir. Avropa Məhkəməsi qərarlarının icrası ilə bağlı Azərbaycanda yaxşı təcrübə yoxdur. Qərarların icrası çox ləng həyata keçirilir. Bu baxımdan, bu təcrübənin işığında yanaşdıqda bu qərarların tezliklə tam icra ediləcəyini gözləmək çox çətindir. Amma fərdi tədbirlərlə bağlı, yerdə qalan şəxslərə bəraət verilməsi, onların hüquqi durumunun əvvəlki vəziyyətə qaytarılması istiqamətində addımlar atılmalıdır və ola bilər ki, Ali Məhkəmə bunu çox qısa bir zamanda eləsin. Çünki dediyim kimi, Avropa Məhkəməsinin qərarlarının icrası ilə bağlı Azərbaycanın durumu çox yaxşı deyil. Təəssüf ki, nə Azərbaycanın Nazirlər Komitəsinə təqdim etdiyi fəaliyyət planında, nə də digər rəsmi məlumatlarda, istərsə də eyni zamanda qanunvericilikdə nəyə görə bu qrupa daxil olunmuş müxtəlif işlərdə, amma eyni xarakterli olan işlərdə bəraət hökmü verilir. Amma hazırda dediyimiz kimi 5 iş üzrə 7 ərizəçinin münasibətdə bu deməli cinayət qanunu tətbiqinin mənfi hüquq nəticələri, onlar hansı ki ərizəçilərin siyasi və mülki və insan hüquq azadlıqlarının məhdudlaşdırılmasına gətirib çıxarıb, bunlar aradan qaldırılmayıbdır. Yəni şəxslər barəsində deməli bəraət hökmləri, bəraət qərarları çıxarılmır. Və bunun səbəbləri biz qeyd edə bilərik ki, bu səbəblər siyasidir. Çünki hüquqi müstəvidə, istər qanunvericidə, istərsə də məhkəmənin qərarlarının tətbiqində hər hansı bir yəni, fərq görülmür, yəni fərq yoxdur. Xatırladaq ki, Məmmətli qrupu ilə bağlı Avropa Şurası Nazirlər Komitəsi 5 aprel tarixli məktubunda məhkəmə sistemində islahatlar aparıldığını, bu məqsədlə ölkənin bütün məhkəmə zallarındakı metal qəfəslərin yığışdırıldığını bildirib. Məmmətli qrupu üzrə digər hallarla bağlı gələcəkdə məlumat veriləcəyi qeyd olunub.
göründüyü kimi, Azərbaycan hakimiyyəti Məmmətli qrupu üzrə Avropa Şurası Nazirlər Komitəsinə aydın və adekvat plan təqdim etməkdə maraqlı deyil. Məhz bu cür yubanma hallarla bağlı narahatlıq Avropa Şurası Parlament Assambleyasının son yaz sesiyasında səslənib. Aprelin 27-sində AŞPA Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarının icrası ilə bağlı qətnamə qəbul edərək, qərarlarının icrasında yubanmaların olduğunu qeyd edib. AŞPA'nın qəbul etdiyi qətnamədə qeyd edilir ki, Ukrayna, Rumuniya, Türkiyə, Azərbaycan və Macaristan Avropa Məhkəməsi qərarlarının icra olunmasına görə daha çox hallara malikdir və bu ölkələrdə bəzi qərarlar ciddi struktur və mürəkkəb problemlərlə üzləşir, illərlə həllini tapmır.